Canlar, salam, xoş gördük. Bugün Forever Living şirkətinin baş ofisindəyəm. Instagramdan, TikTokdan məni izləyənlər hər zaman deyirsiniz: "Gültəkin xanım, bu nə işdir?" Bax, bu bizim gözəl, güclü komandamızın bir hissəsidir. Mənim komandamın bir hissəsidir. Bura Forever Living şirkətinin, bayaq dedim, baş ofisidir. Forever həqiqətən bir dünya markasıdır. Dünyanın 170 ölkəsində 48 ildir ki fəaliyyət göstərir. Azərbaycanda 18 ildir fəaliyyət göstərir. Mənsə 16 ildir bu işin içindəyəm. Həyatımı sıfırdan Forever'la dəyişən insanlardan biri də mənəm. Həqiqətən çox tutarlı bir həyat hekayəm var. Bir gün ağlımın ucundan gəlməzdi ki, 500 manat pul üçün gələn mən Gültəkin bu gün çox böyük bir komandaya sahibəm. Amma bunu tək başına etdimmi? Yox. Güclü komandanla etdim. Hər birinizə təşəkkür edirəm. Hər birinizi sevirəm. Əgər mən çətin, tək başıma olan bir vaxtımda bu işi aldıra bilmişəmsə, siz məndən də yaxşısını edə biləcəksiniz. Niyə? Çünki mənim vaxtımda sosial media yox idi. Tək başına edirdim. Yolda, küçədə, məsələn, ən dəyərli komandamın güclü lideri Münirə xanımla Astanovkada tanış olmuşam. Yəni bir gün bilərdimmi ki, belə bir şey olacaq? Bir gün mənim ağlıma gələrdimi ki, Turan xanım mənim komandamda olacaq? Bir gün bilərdim ki, Zeynəb xanım mənə TikTokdan yazdı, gəldi, Eagle manager oldu və Afrikaya gedir? Bir gün ağlıma gələrdimi ki, Ruhiyyə xanım menecerdir məndə. Bir kalsium üçün gələn xanım bu gün menecer oldu. 86 manat üçün, məhsul üçün gələn Mətanət xanım bu gün komandamın ən güclü liderlərindən biridir. Odur ki, hamınızı işinizə davam edin, dostlar. Hamınıza Allah yolunuzu açıq etsin. Biz buradayıqsa sizi ən yaxşısını edəcəksiniz. Hələlik.